Cəlilabad rayonunda kütləvi davı olub. Kütləvi informasiya vasitələrində verilən məlumata görə, hadisə rayonun Alar kəndi ərazisində əkin sahəsində baş verib. Belə ki, kənd sakinləri 1991-ci il təvəllüdlü Hüseynov Xalid Hakimoğlu və 1996-cı il təvəllüdlü Balakişiyev Salam Rizvanoğlu döyülüb. Şahidlərin bildirdiyinə görə, hər iki şəxs əkin sahəsinə su gəlmədiyi üçün suyun mənbəyinə doğru gedib. Daha sonra Hüseynov və Balakişiyevin orada olan bir neçə şəxslə aralarında mübahisə yaranıb. Nəticədə, Xalid Hüseynov və Salam Balakişiyev döyülüb. Yaralılar müxtəlif dərəcəli bədən xəsarətləri ilə Cəlilabad rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Hadisə ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupunun baş inspektoru Məhəmməd Rızayev bildirib ki, faktla bağlı Cəlilabad rayon polis şöbəsində araşdırma aparılır. Təyin edilmiş müvafiq ekspertizanın və aparılacaq araşdırmanın nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcəyi deyə Məhəmməd Rızayev bildirib.